Alo. Alo. Selam, sen girmiştin için miydi? Arkadaş, selam aleyküm. Aleykümselam. Deryaz nokta Ars saatinin rehberde danışan yoksa Beri, beri, beri. sizin aratıyla bu kadar yoktu. Kan çeşini hukuk muhbiri. Ben çok güzel, buyurun. Ne ters, ne var, ne yok. Sağ olun, teşekkür ederim. Yavaş yavaş. Efendim, sizi bir işine bağlı rahat iledim. Bir emektaş olduğumuza göre Buyurun, buyurun, istiyorum buyurun. sizinle biraz söhbət edeyim. Değil mi? Benim hem qohumumdur, hem yakın dostumdur. Ben pakt günlerim o mektedə olmuşam. Yani o siz burada saatte yerleştiniz. Siz Xəzərlərin 206 nömrəli mektebin rehberliğine bağlı. Ben. Səhifədəsiniz de sizinle danışırdım. Ben bildiğime göre. Dünən danışmıştım. Yani biraz sonra da korku geldi. Başladı ki gece ben kaç yerim, sen saatini dağıtacağım, belirleyeceğim. Dün git eline ne geldiyle. Yok, bilirsen o aslında hede korku, indi o dereceni bilmirim, indi onu siz deyirsiniz, ben bilirim de. Yanıma o bu arada mevlumat verilmişti. Demek benim özüm yine sizinle emektaşı, rehber, bir yerde işleyen adam, yani hamımızın birbirinden işi geçir. O benim yakın dostumdu, kohumumdu. O verilen mevlumat hal-hazırda yanlıştı. Hani bilmek istiyorsunuz. Şimdi olabilirsin için Kardeş, vatandaşlık biz yani. göyden yazmamışız ki, havadan yazmamışız. Bu müracaat edilir. Bu söhbet kimden gelirse şişeye sahibi müracaat edilir. Kaynı müracaat edilir. Biz de o müracaat esasında yazı hazırlamış, makale vermişiz. Öz mevkiini soruşmak, öğrenmek istemişiz, bildirmeyip. Yine de diyeyim, ben dünen yine teklif verelim ki, karşı taraf kimi siz mevkiinizi yazılı da elektron postunuza ya da gönderin, biz sizin de mevkiinizi derc edeyim. Ya sizin dediklerinizi derc edeyim. O diyor ki, yok hiç, ben onu gör ne ters çarptıracağım, diye başkası oynatacağım. Yok, bilirsen orada ben o söhbətdən bir balaca, yani xəbərdaram. Necə xəbərdaram? Orada Təhsil Nazirinin ve Nazirlər Kabinetinin verilen kararı var. 60 baldan aşağı, 60 baldan aşağı yığılana mektəbə qədər hazırlık verilmir. Yok öyle Yani 60 baldan aşağı. bəli, O bəli, ne 60 60 bal bal. ümmi baldır. 60 bal Bunun maksimum baldır. 60 Ondan aşağı. bal, 60 mal, Bu dəqiqə 60 60 bal bal. kim yığır ki 60 baldan da aşağı deyirsiniz ki? Bilin Yok, ki hamısı 60 baldan aşağı yığırlardı. orada en aşağısı 20 baldı mektebe kadar hazırlık. Burada da hal hazırda bu adam 13 bal yığır. Yani o 20, işler 13 devlete. bal yığmıyor. O 21, 22 bal yığır. Yo, 22 bal yani təhsilini tapan bir məlumat diyorlar. Təhsil de var, bu da orada imtihan komissiyası var. Kesin soruşsun ki 22, özü de deyir ki, müəllim özü de deyir ki 22 bal yığır. Direktör öz dediğim için bal Bəli. yığır. Yakın onda ben onu düzgün başa düşünmüyorum. Yani o mektebe kadar hazırlığı ona vermeye o yığdığı bal qani eləmir. Ondan esasen bu Fərəd da qanun eləmişsə, bu baş təhsil idarəsi deyir, bu direktor qanunsuzluq eləyir. Direktor da deyir ki, baş şəhər təhsil idarəsi sizin məktubunuzu, mən güya sizin adınızı göndərmişim, onlar verməyiblər. İndi bu bir neçə hatırla. Konkret də mən də məktub göndərmişəm, rəsmi məktubdan ki, təhsil idarəsinin nazirliyə ki, onların mövqeyini bildirir ki, həqiqətən bu kimdir qanun yəni düzgün, kim günahkardır, kim günahsızdır, yəni burada bu məsələdir. Siz mektup göndermişsiniz. Bəli, məktub da göndermişim, karşı tarafta özünə də göndermişim, her yere göndermişim. Koy bu da mövqeyini bildirsin ki, belə deyil, belədir. Bunu niyə bildirmək istəmir ki, deyir ki, mən verənmərəm, sizin mövqeyimizi bildirənmərəm, sizə cavab verə bilmərəm. Mövqe yani siz belə deyək de, ora kimse göndermek istiyorsunuz. Hey, Balman göndermek istemiyorum. Sadece olarak resmi məşğulət. şirkette mektup bir elektron posta göndersin ki bir fakt belə olmayıb, belə olur. Biz yani bu bal toplaya bilmiyoruz. Ona göre bu təhsil idarəsi bu seçilmiş. Buna grup vermiyor. Aydındır. Biz de onun kimi olduğu kimi tercih edeceğiz. Demedik ki biz özümüzden Amerika çerçevelememişiz. Ne var olduğu kimi karşı tarafın mövqeyini bildirmişiz. Bu tarafta bu öz direktör de öz mövqeyini bildirsin. Her iki tarafı onlar əla. Onu başa düştüm. Siz indi ben onu sizden xahiş edeyim. O məqaləni siz oradan silin. Ben deyirəm size elektron postuna ne lazımdı gönderin. Silenden sonra neye gönderecek? O göndermenin ne Yok, mənası? sizin, O öz, sizin göndersin ki biz onun özünüzde məqaləni gerginliğe altından takmamalısınız. qeyd edilir ki, direktör de bakın bu mövqeyini bildirib. O silenden sonra o mövqeyini bildirmenin bize ne mənası olur? Tam Yani mektup sizin göndereceğim. özünüz Ben kitabı yasaydı bildim bakalım. etsin Görmedim başa ama yazı düşün. orada yoktu. Sizin indi özünüzü yerginliğinize satmak için ben deyirəm ki, o məktubu size elektron şekilde, laf ile poşt
vasıtasıyla göndersin. Fergi yoksa neyle gönderir göndersin, biz onu tez göndermesin, WhatsApp'a yazsın, elektron göndersin, neyle gönderir göndersin, biz onun mevkiini tercihlemeye hazırız. Sizin hatun ömrünüz WhatsApp'ta var. 051-500 saytlar altında var değil mi? 051-516-66-36. O bayağı zengi ödediğim mi? Evet. Onun WhatsApp'ına yazsın. Onu bir gün silmek mümkün değil. Silmek mümkün değil. Silenden sonra o yazmanın ne manası var? Yok, sabah deyiz, senin marağın neydi? Niye silin? Yok, mevkiini göndersin. Mevkiini bildirsin. Bildirenden sonra biz onun mevkiini bildireceğiz. Direktör de bak bu mevkiini bildirir. Fesselam. Burada ne maç? Tam okuyan da bilecek ki direktör mevkiini bildirir. Günah bunda değil, direktör de değil, karşı taraftan. Yağmuru bu günlerim halleleme yolladı. Ben yana size... Olan yolum için istenilen vakti yazsın, ne vakti yazsın, hemen vakti mesajda onun mevkiini de derceleyeceğim. Onu derceleyene sonra, bak şu o mevkiyi derceleyene sonra, onun ikisini de silebilirsin. Ben onu derceleyip de neye derceleyip de silip de bu mevkiyi onda okuyan, okuyup ve bilen, görür ki hamısı burada mektup gelip, sana demeyeceğim için öyle nedir? Siz mesbattasınız, bu bunları göze bilirsiniz. Yok, ben bilirim, iyi aydın meselede, onu bilirim, ben onun... Yazılan tarafında bilirim, yazılmayan tarafında bilirim. Her kardeşim, ben izah edelim ki bunu göndersin, senden vakti mövkiyini derz edilmeye hazırız. Yakışık, koyun da danışıp sinan alalım. Oldu, çok sağ ol. Alo. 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 Beli. Salam. Salam. Zenk gelmişti bu numaradan, kimiydi? 051-516-66-36'ya. 051-516-66-36'ya. Hemen dünen danışmıştım sizinle bu saatle bağlı. Ha, bayaklarda zenk gelmişti her sürene. 770-70'de 26 dedim ki, belki bu defa ben ayrıldım çünkü. Nece? 700 bir de 70-78'e yığdım bugün. Bəli, bəli, bugün yığmışım, öyle memnunumdandı, bəli. Ha, istedim yığam ki, belki ayrı bir adam götürüm orada. Yani bu saytın rəhbəri böyüğüyle ki, bu məlumatı çıksın da orada. Yani mən gələk bir de məktub yazmam. Mən dönem daha deyirim, axısa ki, məktub yazım, məmuniyyətlə sən mi sizinle mövqeyinizi dərc edirik? Bildim mi? Yani mənim mövqeyim dərc olmanda bu silinmir, axı bu yenə də bu qalır orada. Yox, necə söylə bilək ki, sizin mənim mövqeyinizi dərc edirik, həm də siz o yazını götürəndən sonra sizin mövqeyinizi necə dərc edə bilərik ki orada? Təbii ki, o yazının altında, yəni, çünki qarşı tərəfə nazirliyə başlıları ilə göndərmiş ki, qarşı tərəf mövqeyini bildirsinlər onlar. Çünki siz dönən deyirsiniz ki, yəni bizlik deyil, o idarəlikdir, idarə də deyir ki, sizlikdir. Yəni ona görə mən deyirim ki, onlar da bilsin, bildirsinlər ki, yəni bu məsələ kimlikdir, yəni günahkar orada kimdir, müəllimdir, direktordur, kimdir, idarədir, yəni onu biləcək. Siz de bana hede korku gelirsiniz ki, ben sizin saytınızı kaç yerim, dağıtacağım bir ilgi. Yok, öyle demiyorum. Deyirəm ki, yani bu saytı da adi bir şeydir. Onu orada devlet kıymetine basıp silmeyle mi ne şeydir ki? Yani. Onu sabah demeyecekler, bu neydi marağı? Bu okucu var, bunun o kadar, yani o karşı tarafa şikayetçi var. Təbii ki, dönem ben de dedim ki, şikayetçinin müraciəti əsasında, qaydının müraciəti əsasında məqalə hazırlanıb. Bu məsələ burasında ki, idarənin belə bir daxili bir əmri, mənim təlimat üçün adını deyə bilmirəm necə yazılıb, çatıb deyərəm. Yəni, mətbuat işçisinə müsahibə verəndə, danışanda bu idarə ilə razılar. Mən istəmirəm idarə ilə hamı qatışdım bir dənə bu müəllim. Mənim də məqsədim o ki, bu müəllimə cəzasını tapsın. Ki, müəllimə nəyə görə mənim 300 nüfuzun baxələr gətirir? Müəllim, mən də başa düşdüm. Yəni, mən də deyirəm ki, indi, yəni siz konkret olaraq o iddia edib, onun qayını şəxsən özün müraciəti əsasında bu məqalə hazırlanıb. Dönən deyirsiniz ki, niyə bəs özünüzdən yazırsınız bu məsələləri, nə bilim, neyini siz bax belə bilə. Mən də ona deyirəm ki... Tamam, yaxşı, mən razıyam. Mənim məktubum dərc olunsun altdan. Qarşı tərəfində fikrini öyrəndi, belədir, belədir. Amma mənim məqsədim o deyil ki, elə birin mən yazan təzdən təhsil idarəsi də oradan filan, mənim tutalım iddiam nədir, münasib mövqeyimdə adımı çəkdiyim adamlar mı, idarəmi, işçi qrup mu, təzdən ondan istifadə olunub gedərlər onun üstündə. Mənim məqsədim idarə ilə kimsə. Məqsəd o ki, Şəlalənin məqsədi qara yaxmadır.
istəyir ki, belə-belə yazmaqla mənim qərarıma təsir etsin. Məqsəd şəlaləni zərərsizləşdirmək. Məqsəd Nəsim müəllim, siz niyə şəlaləni zərərsizləşdirmək istəyirsiniz ki? Bu siz bir dəqiqə məni dinləyin, xahiş edirəm. Bu Azərbaycan Respublikasının kütləvi informasiya vasitəsi haqqında qanunun 8-ci maddəsində, 12-ci maddəsində göstərilir ki, hər bir qarşı tərəf, idarə müəssisə rəhbəri, jurnalistin suallarına, sorularına cavab verməlidir və borcludur. Və bu cümlədə də, yəni təhsil idarəsi və məktəb və yaxud təhsil nazirliyi. Təhsil idarəsinə elə bir belə də necə deyim nə səlahiyyət verilməyib ki, sizi də məcbur eləsin ki, siz o qarşı tərəfin suallarına, jurnalistin suallarına cavab verməyəsiniz. Mən bütün suallara cavab verirəm. Söhbət ondan getməyib. Yox, yazılı deyilsin, mən yazılı verə bilmərəm. Bu da yazılı gedib. Yazılı verə bilərəm, yazılı verə bilərəm. Sadəcə orada reqlament var da ki, necə yazmalısan, necə bu qayda var. Reqlament ki, o yazıya uyğun, sadəcə siz də mövqeyinizi bildirəcəksiniz ki, bu da günahkar, mən deyiləm, günahkar kim doğrudur? Əlbəttə, hə. Mən burada məsələ nədir? Deyirsiniz, yazılı ki, mən dərs deməliyəm, nə bilim, atam Mirzənin qızı deyiləm, mən deyən olmasa, bilirəm sizin əlinizdə də hər şey. Siz eləməlisiniz, tez olun bunu edin. Bu məndə şəxsi məsələlər, o sənədə tikilmir axı. Siz də verə bilərsiniz onu ki, cinayətdir, o cinayət edirsə, o da məsuliyyət daşıyır. Ancaq siz ki... Böhtan məlumata görə siz indi boynunuzdan atırsınız ki, vətəndaş yazıb bir dərd eləmişik, ərizədə yazıb. Biz araşdırması orqan deyilik ki, düz deyil. Yəni deməyim o ki, bu adam açıq-açıq qara yaxma məqsəd var da, yəni məqsəd nədir? Nəsimi və qanunsuz qərar qəbul eləsin. Vəsit olunam, qərarıma təsir göstərməyə çalışır. Mənim filan yerdən zəng elətdirəcəm, mən dediyim eləyəcəm. Yox, zəng elətdirəcəm, bilmirəm, kim nə deyil, ancaq siz axşam mənə deyirsiniz, siz axşam saat 11-də mənə zəng edirsiniz ki, onu mən sildirəcəm, gör necə sildirəcəm, mən xak edirəm, belə eləyəm, eləyəm. Yox, sildirəcəm deyəndə ki, əlbəttə qanunsuzdursa o silinməlidir. Niyə qanunsuz? Qanunsuzdur qarşı, mən də deyirəm ki, qarşı tərəf kimi, biz şikayət əsasında, müraciət əsasında, redaksiyaya ünvanlanan müraciət əsasında, biz o xanımın qaynının müraciət əsasında biz məqalə hazırlamışıq. Siz də mövqeyinizi bildirin ki, rəsmi sürətdə bu belə olmayıb, belə olub, sizin də mövqeyinizi. Yoxsa indi dərəbəlik var, orada qanun var, qayda var. Mənə hədə qorxu gəlirsiniz, gecə saat 10-da, 11-dən gedib eləyəcəm. Mən də deyirəm, o mümkün deyil, onu silə bilmək. Niyə olmur ki, silmək sonra? Necə? Onu silmək niyə görə olmur? Olmur, burada niyə olmur? Niyə olsun ki, sabah deməyəcəm, niyə sildim? Şikayəti deməyəcəm, sənə marağın nə oldu ki, sən... Məlum oldu ki, şikayəti əsasızdır, şikayəti qara yaxma eləyir, məqsədi kimsə nüfuzdan salmaqdır, məqsədi zorla dərs əldə eləməkdir. Nə bilim, məqsəd olur ki, əvvəl... Məqsəd olur mu? Siz də müraciət edin ki, aidiyyəti qurumlar var ki, bu adamın məqsədi budur. Qoy, kimə qarşı tədbir görürlər. Artıqda mənim məlumatım nəyə görə orada elə qalmalıdır? Başa düşün, məlumatın üzərində siz bu boyda, indi yaxşı, o da vətəndaşdır, o da deyir ki, mən də insanım onun kimi, o müraciət edibsə, biz onun niyə müraciətini dərc eləməyək ki? Onda siz hər müraciəti qeyd edirsiniz, onda mən də sabahları gəlin, bir dənə ərizə yazım ki, filan şey filandır. Mən güman edirəm ki, nə bilim, Dərya qəzeti reç etdiyinə... Təbii yazın, siz də subut edəcəksiniz ki, dalına durasın ki, mən reç etdim, məndən bunu istəyib, mən alıb, onu dəvvəlim, belə eləyib. Onu subut edəcəksiniz. Sizə də razı olasınız ki, mənim yazım hansı saytda qalsın. Mən istəmirəm, yazı qalmağı bu, hamıdan yaza bilir, nazirdən də yazırlar, bunu nə daxılı var ki, siz mövqeyinizi bildirin, biz də sizin mövqeyinizi olur ki, dərc eləyəkdir. Mən onun cavabını sizə dedim də, yəni mövqe ilə illa da yazılı mı olmaq? Sizə qadağan ili təhsil idarəsi ki, cavab açıqlama verməyin, cavablandırmayın. Bir növləri təhsil idarəsi öz qanunlarını pozurlar, dövlət qanunu pozur. Bir tərəfdən də deyirsiniz ki, mən verəm. İndi mən bir dənə söz deyirəm, indi sabah da dur orada dərd elə ki, Nəsim müəllim mən soruşduq, dedi təhsil. Qadağa deyir, yəni reqlament var da, müəyyən qadağa. Mən dərc eləyəsəyirsəm, onu eləyərim, dünə axşam səmimi söhbətimiz olur ki, yəni nazirlikdən də oradan da buradan da hamı narazı olsun ki, mən bu qədər bal toplamışam, məni, ki, mən onu yazsam, onu yazarım, yəni niyə yazmır? Yəni, siz deyirsiniz ki, nazirlik mənim birinci, siz deyirsiniz də, dəfələrlə birinci, ikinci yerdə çıxmağıma baxmayaraq, yəni siz, yəni belə də, haqsızlıq eləyib, sizin o topladığınız bağlı əhəmiyyəsi sahib, yəni, Qardaş, indi mənim icazəm olmadan kimisə məlumatın yaymaq da düzgün deyil axı. Qardaş, icazə deyəndə bu şəxsi məsələlə deyil axı. Bu qanunla kimisə, yəni belə deyək də,
öz hüquqları pozulub. O adam da hüquqları pozulan adam da müraciət eləyib. Bizə eləməyəcək, hüquq mühafizə orqanlarına eləyəcək. O demək deyil ki... Mənim bildim də, ha bilməlim siz. Bəli. Ha bilməlim. Yəni bildim, mənim məqsədim bu dəqiqə hansı öz şikayətimi demək. Mən sizdən yəni bir vətəndaş kimi, bir Azərbaycanı kimi ki, qardaş, dedim gələrəm, bir dəfə də bir oturub söhbət eləyərik, məni də yaxından tanıyarsınız. Həqiqətən görəcəksiniz ki, bu adam necə adam olublar? Yəni bunların valideyni vaxtı ilə burada necə işləyəndə necə qanunsuzluqlar var. Öyrəşiblər elə qanunsuz. Özünüz də deyəcək ki, heç gör biz belə bir adam. Qardaş, məmnuniyyətim, mənim heç kimlə gələcəyim yoxdur. Sadəcə ola siz istənilən vaxtı siz də gələ də bilərsiniz, dost ola bilərsiniz, münasibət də qura bilərsiniz. Ancaq bu demək deyil ki, yəni biz sizə qarşı siz də mövqeyiniz istənilən vaxtı bildirin, deyin, burada nə var ki, burada mən sabah mən indi məktub göndərmişəm təhsil nazirliyinə, təhsil idarəsinə, aidiyyət qurumlara. Sabah indi aralar araşdırmağa gələndə görəcək elə ki, yazı orada yoxdur. Deməyəcəklər niyə marağın nədir, niyə sildin, niyə çıxartdın? Ya onda silinmir də, demə mən orasını bilmirəm. Mən elə biləm elə yazırsan, o da oradan silinir. Yəni mən yox, silinməyinə sabah mənə deyəcəklər, bax prokuratura deyəcəksən marağın nədir, niyə sildin onu sən? Biz gəlmişik bu məsələ dediklərini araşdırmağa. Təhsil nazirliyinə gəldilər ki, araşdırmağa. Deməyəcəklər nədir marağın, niyə sildin orada? Onda belə alınır ki, elə heç mövqe bildirmədi, elə kimsənin haqqında nə? Yox, mövqeyinizi bildirin, niyə bildirmir? Biz bildirməmək əksinə susmaq, cavab verməmək elə bir ki, günahkarlıq əlamətidir. Yəni bu indi mən indi istəmirəm axı orada birim intervyu. Siz istədi, istəmədiniz. Bu qanunla belə o tənzimlənir. Mətbuat da qanunla belə tənzimlənir, belə olur. İndi mən məcbur eləyim özümü sizi belə necə deyim də təmiz belə də məsuliyyət öz üzərimə yıxım. Yaxşı, mən razı. Siz mətbuat qanunlarını bilirsiniz, falan vətəndaş. Yaxşı, mən lazım gələndə o siz mənə təqdim edə bilərsiniz ki, orada dərc olunan məqalənin kopyasını ki, bu orada vətəndaş bizə nə verib odur. Vətəndaşın verdiyinin surəti olur sizdə. Ki, sübut eləmək olur ki, bu biz yazdığımız deyil vətəndaş. Bir şey deyim, redaksiyaya istənilən formada, yazılı surətdə, şahi surətdə, səs yazısından səs göndərə bilərlər. Hər bir variantda redaksiyaya müraciət eləyə bilərlər. Redaksiyada o həmin göndərən adamın konkret olaraq həqiqətən anonim olub-olunmadığını, həmin adamın özün olub-olduğunu dəqiqləşdirəndən sonra, yəni bu belə deyək də, məqaləni dərc eləyə bilər. Mən də ona görə də redaksiyaya həmin məqalə konkret olaraq onun qayını tərəfdən müraciət olunub və bu müraciət əsasında məqalə hazırlanır. Başa düşdüm mən. Siz məhkəməyə verin, mən də sabah məhkəməyə sorayım, bax bu ərizədir, bax bunun ərizəsidir. Ha, sor, elə burasın. Ərizəsidir, bu müraciətidir, bu bizim müraciət əsasında. Başa düşdüm, başa düşdüm. Siz öz işinizi görürsünüz, mətbuat, siz kimi indi mən o qanunları dedim. Yəni deməyim odur ki, sabah bir gün hüquq mühafizə orqanlarına, məhkəmə qarşısına bu çıxarılanda, mən sizdən bir kağız ala biləcəyəm. Qardaş, problem yoxdur, niyə almırsınız ki? Gizlin deyir ki, bu adam açıq-açıq deyir ki, bunu mən yazmışam. Bu gizlin deyir ki, başa düşdüm. Mən burası deyirəm, bəlkə indi fikirləşdim ki, bəlkə olar üçün tanışı olar, biraz da bu yazan üstünü. Hey, yox, konkret rəsmi müraciət əsasında yazmışdım. Rəsmi müraciət isə, yəni lazım gəlsə sizə rəsmi müraciət. İstənilən vaxtı problem yoxdur. İstənilən vaxtı mən elə orasını bilmək istəyirəm ki, yəni oradakı sözlər. Problem yox, istənilən vaxtı mən təqdim edə bilərəm. Bilərsiniz ki, hə, bu altında imzadır, bu bizimdir. Bu sizə daxil olan məlumatdır, filan kəs verir. Bəli, aydın. O mənə lazımdır. Sabah üçün onu müəyyən olsun. Problem yoxdur, nə vaxt desəniz mən hazırıq. Onda aydın, mənə aydın oldu ki, burada yəni həqiqətən də o altdan müəllif yazılır, Dərya Zorakov da. Bu Dərya Zorakov saytın ləqəbidir də, yəni belə gedir saytın öz imzası. Yox, mən o Dərya Zorakov sözünü o məqaləni yazan adam kimi də. Məqaləni yazan redaksiya heyətinin əməkdaşlarıdır, sadəcə olaraq material toplanılır, o material əsasında şərt deyil ki, indi bir-bir adları Əhməd yazdı filan yazdı. Konkret olaraq bizim əməkdaşın imzasıdır. O da redaksiya daxil olan məlumatlar əsasında yazılır. Başa düşdüm. Mən elə bilirdim ki, yəni qaynının adı olsaydı, orada Dəryaz öz imzamızdır, ləqəbimizdir redaksiyada. Yəni deməli orada, yəni mən o qaynımı şikayət eləməliyəm. Aydındır. Bəli, bəli. Məlumatını söyləməliyəm. Bəli. Yəni orada anlaşılmazlıq orada olur ki, altda Dərya Zorakov yazılır. Yəni aydın olur ki, bu Dərya Zorakovun ifadələridir. Bəli, verin məhkəmə, biz də sabah məhkəmədə çıxa deyirik ki, bizə bir redaksiyaya daxil olan müraciət əsasında bizə yəni işlərindən vaxtısın da, yəni açıqdır, biz heç bir vaxt qərəzi eləməmişik, aparmırıq və hər bir kəsə necə ki, o müraciət edən vətəndaş eyni zamanda sizə də
Yəni açıqdır. Yəni istər nə vaxt sizin də mövqeyinizi harda deyirsəniz, necə deyirsəniz təqdim eləyə bilərik. Nə oldu? Təşəkkür edirəm. Sağ olun. Beşdirəm, eşdirəm sizi. Buyurun. Bu saat 2-dən sonra mən sizin nömrənizi verəcəm. Mən də saat 2-dən sonra səlahiyyətli şəxsinizlə əlaqə saxlayım. Mənim əzizim, mən Bakı Şəhər Təhsil İdarəsində səlahiyyətli bir şəxs görmədim ki, məni qəbul eləyə və bizi dinləyə. Bir. İkinci də bu məsələni məni səlahiyyət şəxsini inirəm ki, mənə ehtiyac yox səlahiyyət. Mən verəcəm, vermişəm, axşam da mətbuatı çağırmışam. Qardaş, bu adam kimdir? Bizim ailəyə təhdid edir, müəlliməni dartır izolyator otağına. Bu adam, bax, mənə bir dənə səlahiyyət şəxsinin bir dənə nömrəsini verin, mən onu səs yazıbaxsın, atım. Biz nömrə verə bilmirik, mən burada... Mənə onda xahiş eləmişsiniz, bu barədə zəng də vurmayın. Qoyun dövlət araşdırsın da. Siz araşdıra bilmirsiniz də. Sizin o mahbahalı maşınlarınızın təkəri orada Türkanda palçığa batır. Gedə bilmirsiniz ora. Hüquq jurnalistini yollayırsınız ki, direktorun öz qohumun. Özə deyirəm, mən məktəbin direktorunun qohumu yaxın dostuyam. Mən orada yoxlama apardım. Nazirin əmir var. 60 baldan aşağı olan müəllimə qrup verilmir. Atım səsin sizə. Atam sizə. Mən başa düşürəm sizi. Siz məni, siz başa düşmürsünüz. Siz sadəcə olaraq tərtər hadisələrin yaşadırsınız ucə müəllimlərlə insanlara. Biz, qardaş, biz müxalifət ailəsi deyilik. Biz dövlətə xidmət eləyən bir ailəyik. Mənim qohumlarım 91-lərin üzvüdür. Bu dövlətin təhsilinin quranlarındandır. Mənim qardaşım birinci qrup Əlirdir. Bu ömür boyu cinayətkarlara qarşı mübarizə aparıb. Əlində silah döyüşüb. Sizin etdiyiniz bizə buydu. Sizin bir yer pastel xəstəsinə qarşı etdiyiniz zülüm babuydu. İndi zəng edirsiniz ki, bax, narahat olmayın, direktor bir də ora MTN-dən adam gətirməyəcək. Bəlkə gətirə, fikiriniz var idi gətirə. Fikiriniz var idi, yox, deməsəydi gətirəcəkdi, ha, yenə də. Məllimən... Eşidirsiniz mənə. Eşidirəm. Mən etməyə çalışıram. Sadəcə operatör işləyirəm. Bəli, bacım, ona görə də siz deyin ki, o həmin məsul... Mənim bacım, mən bilirəm siz operatorsa, sizə deyiblər, deyil. Siz ona deyin ki, adam dedi ki, narahat deyiləm, bizim dövlətimiz var, dövlətimizin qanunları var. O adam kimsə araşdırılacaq. Kim saxlayır, saxlasın. Kim saxlayan da o direktorun adamı olacaq da, kim olacaq ki? Olsun. Eləsin, zəng eləsin mənə. Buyur, gözləyirəm. Oldu, çox sağ olun, mənim bacım. Sağ olun. Bəli, bəli, buyurun. Bəli. Mən adiyyatı üzrə olan şəxsi verəcəm. Mənim əzizim, Azəri verəsiniz mənə kurator. Azəri. Azər müəllimi dedi ki, əlin hara qəlbidir, get qoy. Birinci dedi ki, direktor cinayət edib. Yox, mənə verəm. Yox, yox, siz mənə... Yox, yox, mənim bacım, bir dəqiqə. Siz mənə deyirsiniz ki, biz narahat olmayın, bir də ora dedixadan heç kim gəlib ora gəlməyəcək. Bu nə məntiqdir? Bakı Təhsil İdarəsi zəng edir ki, bir də ora dedixa gəlməyəcək. Qardaş, müəllimi izolyator otağına dartan adam kimdir KKB-dən gələn? Direktor kimdir? Siz müəllimə təcavüz elətdirmək istəyirsiniz. Video çəkib deyəsiniz ki, vay, müəllim belə imiş, hə? Tərbiyə budur, təhsilin tərbiyəsidir bu, yoxsa nədir? Eşidirəm, mən sizi eşidirəm. Siz mənə niyə deyirsiniz ki, narahat olmayın, bir də ora heç kim gəlməyəcək? Nədir, indiyə kimi bizim üstümüzə üsyan eləmişdiniz siz? Bəli, biz həmin şəxsin adını bilmirik, kim də ora gəlməyəcək? Direktor, yox, direktorun adını bilmirsiniz. Direktorun adını, yox, Bakı Təhsil o cinayət statçı ilə gəzən direktorun adını bilmir, çağırıb deyəmir, bala, kimdir orada? Tərkəsin şurasının direktorla gəlib ora. Direktorla gəlib, siz nə qanunla danışırsınız, hansı, necə, bu nə məntiqdir, bu nə danışıqdır? Siz direktorla deyəmirsiniz, ora gəldi ki, səndən gələn kimdir, müəllim izolyator otağına çağıran. Orada müəllimlərdən soruşa, o bahalı maşınlarda gəzənlər bir maşın sürə bilmir ora. Baş təhsildən biri gedib araşdıra bilmir yerində.
Bəsdir ne xanım? Siz birinci qrup yerdə ölən bir insanın ailəsinə zülüm eləyirsiniz. Sizin xəbəriniz var? Nədir, bax, mənim bacım, sizə əzbərlədiblər ki, zəng elə, denən ki, narahat olma, bir də ora heç kim gəlməyəcək. Mən narahatam, gəlin Bakı təhsilə, mənə rəsmiyə bir dənə məktub yazın, verin ki, bir də o müəlliməni orada heç kim izolyator otağına çağırmayacaq, biz həmən direktordan qorxuruq, xahiş eləmişik ki, bir də müəllimləri, müəllimləri hədə qorxu gətizdirməyin. Gəlin, verin, gəlin bir də Bakı təhsilə, gəlin mənə bir dənə kağızı verin. Verirsiniz? Mənim nömrəmi verəcəm. Kimə verirsiniz mənim nömrəmi? Mənim nömrəm lazım deyil. Mən artıq dövlət tərkəsi xidmətinə vermişəm. İndi bir də Xəzər rayon dövlət tərkəsi xidmətinin rəisinə məruzə eləyəcəklər. Əlaqə saxlayacaq mənlə. Plus da axşam mətbuatı mən dəvət eləmişəm qardaşımın evinə. Gəlsin görək bu dövlət tərkəsi xidmətinin əməkdaşı kimdir ki? Gəlin müəllimi direktorun otağında ki, müəllimə deyib niyə direktorun otağı yoxdur? Məktəbi sinif müəllimlər otağı yoxdur. Niyə orada izolyasiya verim? Qapını niyə də bağlayıb müəllimə içəri salmaq istəyirmiş?